yaşama hakkım var. Yani ben hayatımda yetişmişim. Yani kardeşimle bir yerde kömeleşip yetişmişim. Yani işin adı. Benim de hakkım var orada yaşamaya. Yani. Kanalımıza Masallı rayon sakini Nəhmətov Ramil Nüsrət oğlu müraciət edərək deyir ki, əvvəl yaşadıkları ev qəzalı vəziyyətdə idi. Daha sonra isə o evlərində yanğın baş verib və nəticədə çadırda qalmağa məcbur qalıblar. 3-4 il bundan öncə qardaşı ilə birlikdə yeni ev tiksə də, lakin qardaşı ona hədə qorxu gələrək o evə buraxmayıb. Şikayətçi bildirir ki, sənədlərin onun adına olmasına baxmayaraq məhkəmə də heç bir köməklik etmir. Vətəndaş üzünü 1-ci vitsi prezident Mehriman Əliyevaya tutaraq yardım istəyir. Salam. Mən Nəhmət Oğramı, Müsrət oğlu, Masallı rayonu Təzəllə kəndində yaşayıram. Ailəli adamam, körpə uşağım var, xəstə anam var. Xahiş edirəm, yəni vitsi prezident Mehriman xanım bizə kömək edirlər. Yəni bizim vəziyyətimiz çox gərgindir. Bizim evimiz təzəlicə yanıb. Yəni ondan qabaq da, yəni ev qəzalı idi. Yəni ondan bağlı qabaq, yəni biz müraciət etmişik icra hökumətinə. İcra hökuməti bizə kömək edə bilmədi. Ondan sonra biz getdik məhkəmədə müraciət elədik ki, yəni bizim vəziyyətimiz gərgindir. Yəni həyatımızda ev tikmişik, təzə ev tikmişik. Qardaşım tərəfindən, yoldaşı tərəfindən bizə hələ qorxu gəlirlər. Yəni bizi imkan vermirlər yaşamağa. Öz mülkümüz olaq var. Yəni baxın bax, çıxarışda mənim adımdır, anamın adıdır, atamın adıdır. Yəni qardaşımın orada heç bir haqqı yoxdur. Yəni mülkün sahibi anamdır, bir də mənim. Çıxarışda yəni anamın adıdır, mənim adımdır. Xahiş edirəm. Yəni vitse-prezident Mehriban xanım. Yəni biz əkimizdə ev tikmişik, təzələyəcə. Yəni təzələyəcə deyəndə 3 il bundan qabaq, 4 il bundan qabaq. Yəni biz keçən illəri yəni müraciət edəcək məhkəməyə bizə yəni köçmə ilə bağlı bizə köçüşündə təzə evimizə yəni heç bir köməkli eləmədilər. Yəni məhkəməyə məsələdir, məhkəmə bizimkimizə baxmadı. Birinci icra hökumətinə kömək elədi ki, yəni bizə köməkli elədi. Yəni bizə qardaşın tərəfindən hədə qorxu gəlirlər. Yəni araba tərəfindən bizə hədə qorxu gəlirlər ki, yəni bizə biz ora evə köçməyəcəyik. Yəni mənim haqqım var. Yəni mən həyatımda ev tikmişəm. Yəni qardaşımla bir yerdə köməkləşib ev tikmişik. Yəni işin adı. Mənim də haqqım var orada yaşamağa. Yəni bizə kömək eləmədilər. Yəni biz məcbur olduq qəzalı evdə yaşamağa. İndi ev yanıb. İndi qalmışıq çöllərdə. Yəni qalmışıq çadırda yaşayırıq.